Şəki və Qax rayonlarının dəmiyə əkin sahillərini suvarma suyu ilə təmin edən bölgənin ən iri su anbarından biri Əyriçay su anbarında mövsümü suvarma işlərinə hazırlıq gedir. Hal-hazırda su anbarında 50 milyon kubometrə yaxın su ehtiyatı yığılmışdır. Anbardan suyun nasos stansiyası verilir və oradan nasos stansiyası vasitəsilə sağ və sol sahil sahildə yerləşən tənzimləyəcək hovuzlara ötürülür. Həmin zor vasitəsilə su magistral kanallara verilir və kanallar həmin suyu əkin sahələrinə çatdırırlar. O cümlədən Şorsu və Təzəkənd əkin sahələrində tütünçülüklə inkişaf etdirməyə başlamışdır. Və bununla əlaqədar olaraq sol sahildə yerləşən yığma dəmir betonluqların yenisinin əvəzlənməsi prosesinə başlamışdır. Keçən il 1 kilometrə yaxın əvəzlənmiş və bu il də əsas təmirdə onun davamı nəzərdə tutulmuşdur. Şəki rayonu ərazisində 1986-cı ildən fəaliyyət göstərən Əyriçay su anbarı Böyük Qafqaz sıra dağlarına təyinlənən axan Şin, Kiş və Əyri çaylarının sularını toplayır. Su anbarında suvarma suyu ilə səmərəli istifadə olunması və sel sularının hidrotexniki qurğulardan maneəsiz buraxılması üçün il ərzində 20 müxtəlif hidrotexniki qurğu, ha belə 2 kilometr uzunluğunda beton kanal və 4 kilometr uzunluğunda boru kəməri cari təmir olunub. 3 kilometr uzunluğunda istismar yolu sahmana salınıb. Nasos stansiyasının binası əsaslı təmir edilib. Stansiyanın fasiləsiz işləməsini təmin etmək məqsədi ilə 9 nasos aqregatı və digər mexaniki avadanlıq təmir olunub. Mühərriklər saz hala gətirilib. 2020-ci ildə stansiyanın elektrik idarə etmə sistemi tam yenilənib. Stansiyanın nasosları vasitəsilə su təzyiqlə dağ ətəyində 125 metr hündürlükdə yerləşən təmizləyici hovuza ötürülür. Öz təsərrüfatımdır bura. Burada kartoşkadır əkilən. Su barəsində də narazılığımız yoxdur. Vaxtı-vaxtına suyumuz da olur Əyriçayın su anbarından. 2 hektar tütün götürmüşəm. Mən suyum da vaxt-vaxtında gəlir. Keçən ildə götürmüşəm, pulumu verib suyumuzu alırıq. Vaxt-vaxtından da suyumuzu çəkirik. Əyriçay su anbarı Şəki və Qax rayonlarının iqtisadiyyatının inkişafı üçün xüsusi əhəmiyyət kəsb edir. İdarənin əsas işi su anbarının doldurulması və vegetasiya dövründə limit əsasına verilməsini həyata keçirməkdir. Həmçinin müəssisə bəndlərin və su paylayıcı qurğuların istismarı, təmiri və bərpası ilə məşğul olur.